Artık bir neçə gündür ki, Ermənistan mediası və sosial şəbəkələri Anna Kopyanın Qazaxıstan aeroportunda düşdüyü rəzil durumdan yazır. Türkistan.az xəbər verir ki, hadisə Ermənistanın baş naziri Nikol Paşinyanın bu ölkəyə işgüzar səfəri zamanı baş verib. Nikol protokoldan kənara çıxaraq bu səfərə arvadını da özü ilə götürüb. Ona görə də Paşinyanı qarşılayan yerli rəsmilər və səfirlik işçiləri Anna'nı görməzdən gəliblər. Təyyarənin biləkələrinə inən sonra Anna Kopyana etiket qaydalanır əsasən gül təqdim edilməməsi erməni başnazirin arvadına pis təsir edib. Pəhliyini kameralardan yayındırmağa cəhd edən Akopyan Paşinyanı tələstirməyə çalışıb. Ermənistan parlamentinin vitse spikeri isə Azərbaycan və Türkiyəyə qarşı nifrətdən əl çəkməyə çağırıb. Konkret nöqtəz xəbər verir ki, bu barədə Ermənistan parlamentinin iclasında Hakim Vətəndaş Müqaviləsi Partiyasının parlamentin vitse spikeri Akop Arşakyan deyib. Əziz həmvətənlər, əgər biz döyüşə gediriksə, döyüşməliyik. Amma heç bir halda kiməsə nifrət etməməliyik, deyə Arşakyan bildirib. Vitse spikerin sözlərinə görə, münaqişə baş verərsə, bunun üçün lazım olan bütün vəsaitlər tətbiq edilməlidir. Eyni prinsiplər danışıq prosesinə aiddir. O, hər kəsi qəlbində gizlənən nifrətdən əl çəkməyə çağırıb. Arşakyan əmindir ki, kiməsə eləcə də konkret ölkəyə və xalqa nifrət müalicəsi vacib olan xəstəlikdir. Bəzi siyasi qüvvələr və fiqurlar sizi nifrətə sövq edir. Niyə belə edirlər? Bilməlisiniz ki, nifrət idarə etmək və kölə etmək üçün ən yaxşı yoldur. Əgər nəyəsə və ya kiməsə nifrət edirsinizsə, deməli manipulyasiya olunursunuz. Kim sizi nifrətə sövq edirsə, deməli kölə etmək istəyirlər. Onlar sizin gözlərinizi yumub nifrətinizdən başqa məhsullar üçün istifadə etmək istəyirlər, deyə Arşakyan qonşularla münasibətlərin tez bir zamanda yaxşılaşdırılmasının vacibliyinə işarə edib. Onun fikrincə, Ermənistan, Türkiyə və Azərbaycan arasındakı münasibətlərin gərginləşməsindən başqa oyuncular sui-istifadə edirlər. Mən istəyirəm ki, cəmiyyətimiz bilsin ki, müəyyən ölkələrə münasibətindən bu və ya digər tarixi dövrdə baş verənlərdən asılı olmayaraq, biz hamı ilə danışacağıq, biz dialoga girməliyik, çünki bu bizim maraqlarımıza irəli gəlir. Biz kiminsə ailəsinə, sövdələşmə obyektinə çevrilməməliyik, deyə vitse-spiker fikrini yekunlaşdırıb.